Bize deyilir ki, şems fx bərabərdir, x çıx 3-cü dərəcədən kök altında x funksiyasının cüd, tək, nə cüd, nə də tək olub olmadığını tapmalıdır. Bu, onun həllidir. Şəmsin həlli doğrudur. Əgər deyilsə, onun etmiş olduğu ilk yanlış şansıdır. Videonu dayandıraraq, özünüz bunu yoxlayın. Əgər şəms hardasa səhv edibsə, bunu qeyd edin. Yaxşı, gəlin birlikdə baxaq. Deməli, burada şəms fx funksiyasının cüd, tək və ya nə cüd, nə də tək olub olmadığını yoxlayıb. Fx funksiyası da bərabərdir. X çıx 3-cü dərəcədən kök altında x. Şəms burada ilk olaraq f mənfi x-i tapmağa çalışıb. Çünki əgər f mənfi x fx-ə bərabərdirsə, bu funksiya cüddür. Və f mənfi x mənfi fx-ə bərabərdirsə, o zaman tək funksiyadır. Elə isə o ilk olaraq doğru addım atmışdır. Şəms f mənfi x-i tapmağa çalışıb və bu zaman o, x-in əvəzinə hər yerdə mənfi x yazıb. Bu, məntiqli görünür. Belə olduqda, bu olur mənfi x. Çıxılsın, 3-cü dərəcədən kök altında mənfi x ifadəsinə baxsaq, bu, mənfi 1 vurulsun x-dir. 3-cü dərəcədən kök altında mənfi 1 elə mənfi 1 edir. Elə isə o kök işarəsinin xaricinə mənfi yazıb. Sonra isə buradakı mənfi x və mənfi ilə mənfi müsbət edir. Bunlar doğrudur. Şəms daha sonra f mənfi x-in fx və ya f mənfi x-ə bərabər olub olmadığını yoxlayıb. Deməli, o bunun bunlardan hansınasa birinə bərabər olub olmadığını yoxlayıb. Şəmsin fikrincə, mənfi x üstə gəl 3-cü dərəcədən kök altında x. Hansı ki bu, f mənfi x-dir. Fx ilə eyni deyil. Gəlin baxaq. Bu, həqiqətən fx ilə eyni deyil. Əlbəttə, bu fx və ya mənfi fx ilə eyni deyil. Hansı ki bu bərabərdir. Mənfi x çıx 3-cü dərəcədən kök altında x. Gəlin bu ifadəyə nəzər yetirək. Bunu doğru yazıb, mənfi fx həqiqətən də mənfi x çıx 3-cü dərəcədən kök altında x-ə bərabərdir. Gəlin baxaq. Mənfi fx bərabərdir, mənfi vurulsun bu ifadə. Deməli, mənfi mötərizə xaricində olacaq. Vurulsun x, çıx 3-cü dərəcədən kök altında x. Bu da bərabərdir. Biz mənfini daxilə paylasaq, mənfi x üstə gəl 3-cü dərəcədən kök altında x alırıq. Beləliklə, şəms mənfi fx ifadəsini yanlış hesablayıb. Əslində, mənfi x üstə gəl 3-cü dərəcədən kök altında x elə mənfi fx ilə eynidir. Deməli, burada şəms səhv edib. Şəmsin etmiş olduğu səhvi tapdıq. O, mənfi fx-i doğru hesablamayıb. Elə isə şəmsin həlli doğrudur. Təəssüf ki, xeyir. Əgər deyilsə, o harda səhv edib? Bu, ikinci addımdadır. Belə ki, bu ifadə əslində mənfi fx ilə eynidir. Və beləliklə, o, fx funksiyasının tək olduğu qərarına gəlməli idi.